Kimdir? Bilmirəm. Rəhmətə gedən var? Mən. Ha? Mən. Kim? Atam. Mən deyir bəl. Atam ölüb, dayım ölüb. Evim də ölübdür, nənəm də ölübdür. Hamısı ölüb. Bizim də qohumlarımız da şəhid olub. Şeydə, Qarabağda? Mən, bəli. Harada hansı döyüşlərdə olublar, o hansı kəndlərdə olublar? Mənim Füzuli kəndlərində. Füzuli kəndlərində şəhid olublar. Vəhşi ermənilər bizim torpağımızı işğal edibdilər. İndi bizimkilər torpaqları alırlar və əlimizdən alıblar ermənilər. İndi bir torpağımızı alırlar, biz öz torpağımıza gedərik. Hə. Nə, sən böyüyəndə nə olacaqsan? Vayn. Hələ indiyə kimi bir dənə adam, bir dənə zat soruşmuyor ki, bu 8 uşaq harda qalır, harda yatır, kimin hesabındadır? 6 uşağın atası burada yandı öldü. Bu iki yeri. Heç kəs maraqlanmadı. O birisi də dəli oldu, heç kəs maraqlanmadı. Ləm yitram tökülür mənim üstüm. Bax, bunu nəyinə saxlamalıyam mən, nəyinə məliyəm, kim eləməlidir bunu? Kim bunu qeydinə qalmalıdır? Yoxsa yalancı deputatlar mı? Yoxsa yalancı ünsürlər mi yığılıblar ora televizirə? Bir dənə Qarabağ eləyib ona bəlgə tutub özlərinə vəzifə seçənlər mi? Gəlin qırəli də, gəlin içəri girin. Gəlin qadam alın, gəlin. Gəlin. Bu evə girə bilmirəm. Budur mu bunların köməyi xalqa? Budur mu bunların insafı, hürməti? Kimə kömək göstərirlər? Özlərinə mi? Özlərinin vəzifəsinə mi? Xalqı yaman günə qoymağa mı? Nə gündədir? Bunun əyinin paltarı yox. Bunun məktəbli kitabı yox. Bunun yatmağa yorğanı yox. O 8 uşaq, 6 birinin də 2 uşaq, o 2 də o yanıb, evi yananın. 6 da o ölənin. Gəlmişdi bura 8, geriyə qalsın, getsin, könüllü xalç zada qoşulsun, millorduya. O da belə qoşuldu. Demişəm, vəziyyət belədir, gətirib səki pul yazıblar, güyə yardım. Ha vaxt veriləcək, nə veriləcək, neçə kərən getmişəm, hələ bir səs sorağı yoxdur. Onların yorğanı yoxdur ki, yatsın. Qonşular nə veribsə odur. Ayrı bir imkan yoxdur, görürsünüz özünüz. Bax, mənim nəyə görədir? Barmaq qaldırıb, deputat seçilir ki, xalqın qaydına qalsın bu yerlərə, bu körpələrə. Nəyə görə onlar, onun qeydinə qalmır Ağdam rayonunda, bax bu deputatlar nə işinə məşğuldur? Ancaq çörəyi 2 manata qaldırmaq mı? 780 qram çörəyi olanı 400 qrama yendirib 2 manata satdırmaq mı? Bizə belə deputat lazım deyil, bizə belə ünsürlər lazım deyil. Bizə elə çıxıb, orada, o Bakıda mitik yığıb, Qarabağa kömək göstərməyənlər lazım gəlmir. Bizim xalq cəbhəmiz, bizim xalqımız, deputatımız Yaqubdur. Allah verdidir, Akifdir, Asifdir, sinəsinə avtomatı düzüb, xalqın yolunda özünü qana, güllə, qabana verənlərdir. Bunları biz tanıyırıq, onları biz tanımırıq, tanımaq istəmirik. Kim çıxır, xalqın qeydinə qalmır, bu forma körpələr güldə qalmasına qalmır, belə adamlar bizə lazım deyil. Xahiş edirik, xahiş edirik, birlik, birlik deyirlər, birliyə, birliyə, ancaq fəhlə, əli qabarlı fəhlə gəlir. O köhnə canavarlar yenə də gedib heyləşib vəzifə davası edirlər. Ondan sonra başqa yollarla qoymurlar işləyən işləsin. Bax, ona görə də bugünə qalırıq. Xahiş edirəm, gəncsiniz, cavansınız, sizə yalvarıram. Qoymayın, anamız, bacımız az gerov gedibdi. Bu evlərimiz yanıbdı, körpələrimiz əsir düşübdü. Nəyə görədir bu? Azərbaycan xalqı, Azərbaycan xalqı, ölməz xalqdır. Amma öz içimizdən onu öldürənlər var. Prezident davası edirlər. Bu saat bizə prezident lazım deyil. Bizə 5-dikmi, 3-dikmi bilən adam hamısı o irəlidə vəzifə dolurlar. Biliyin onun beyninə doldurmalıdır. İrəli gəlib, qərabəm, səlah kimi deputat qollar da. Mən adı beysavad adamam, özüm traktorisəm. Oğlumun ikisi cəbhədə vuruşur. Özümsə səngər qazıram, yeri düşəndə 60 yaşım var. Nəyə görə məndəki cəsarət? İstəyirəm xalqıma, canımı. Düşəndə də hələ hürmət edirəm. Yardım göstərirəm, bax. Buyurun. Ayda mənim maaşım 300-400 manat mən maaş alıram. 6 baş özüməm, 8 başda, əlavə də tökülür mənim üstümə. Mənim borcumdur. Kiməsə kömək eləyim, gərək hamı belə olsun. Hamı belə olmalıdır. Əldən gedirik, qardaşlar. Çox-çox salam olsun sizə. Bu günlər bəxş
bizim güllü bağçamız vardı, müəllim. Hər şeyimiz var idi. Burada heç nəyimiz yoxdur. Hər şeydən də çətinlik çəkdik. Biz istəyirik torpağımıza köçək gedək, orada yaxşı yaşayaq. Orada, burdakından yaxşı, 2-5 qat yaxşı yaşayaq. Orada yaxşı, burdakından yaxşı, ta burdakı kimi hər adam biraz produk almayaq. Mən İran qaçqınçılığında gəlmişəm, Qaradizdən keçmişəm. Mən öz körpəmi qoyub qaçmışam. Allah haqqı qayıdıb görmüşəm ki, körpəm hamı qaçıb yerveşin içində uşaq, bir yaş, iki aylıq olardı. Quru çörək də əlində uşaq yer. Bu uşağın dərəkəsinə gətirir ki, bu qaçaqaçdır, bu havırdır. Bir yaş, iki aylıq uşaqdır. Zülmünə. Bir də qaçıb təkrar yoldaşımla gedib görmüş ki, uşaq oradadır. Götürüb gəlmiş ki, nə zülmü? O yerə yetib ki, adicə belə bir şəraitdə qeyri kişi məsəl üçün, adam əl vuranda o nə təhər olar. O yerə yetib ki, dalım kürəyimdə uşaq məni qaldırıb atıblar maşına. Ermənilər bizə elədiyi qisəsi, heç kəs, heç yanda onlar erməni deyil, vəhşidir, vəhşi. Onlar erməni demək olmaz onlar. Çörəyimizi yedir, özümüzə də gəlmiş. Dümlün firmasında anadan olub. Harada anadan olub? Sevdimin firmasında. Firmada anadan olub. 4 günüydü gəldiniz bura. Bu anlayışı yoxdur da o Kəlbəcərdən, mehcəyəsinə bilmir. Yox, yox. Siz özünüz bir şey deyirsiniz bunu uşağa, Kəlbəcərlə bağlı, nə deyirsiniz? Bənə deyirik, gündə deyirik bizim dağımız var idi, yerimiz, yurdumuz, qayıdıb çıxıb ki, deyəcəyik. İki qardaşımın iki ailəsi qızı, özümün bax bu uşağın anası, ondan sonra üç də qohum, altı nəfəri bu saati yox.